Qarşıdan Aşura günü gəlir. Dindarlar məscidlərə toplaşacaq və bu matəm gününü qeyd edəcəklər. Mərsiyə və keçmişdən qalan adət-ənənələrlə İmam Hüseyn və tərəfdarlarının başına gələn müsibətlər anılacaq. Dini baxımdan ölkəmizdə məzhəblər arası sabitlik hökm sürür. Xalqımız milli əmrəliyini itirmir. Ancaq insanları çaşdıran məsələlər bəzi din xadimlərinin İslamı olduğu kimi xalqa çatdırmamasıdır. İslam Demokrat Partiyasının sədri Tahir Abbaslı mövzu ilə bağlı Kanal 13-ə münasibət bildirib. Bismillahirrahmanirrahim. Demək olmaz ki, bu saatı Azərbaycanda dini qarşı durma var, insanlar arasında sünni şiə məsələsində problemlər yaranıb. Yoxdur, belə, yəni ciddi problem yoxdur. Sadəcə sünni sürətdə Azərbaycanı ölkəmizə başqa, deyək ki, vahabiliyi ya başqa ənənəvi dinləri Azərbaycan, məzhəbləri Azərbaycana gətiriblər. Vaxtı ilə özlərinin bəzi deyək ki, qurumların marağı çərçivəsində olubdur. Onlar da istəyiblər ki, bəziləri istəyə bilər ki, balans yaratsınlar, yəni sünni ilə şiə arasında bunları ixtilafda saxlasınlar ki, onlar tərpəndikcə, yəni onların məsələsinə vaxtında reaksiya verilsin. Bunlar hamısı yanlışlar olubdur və yanlış fikirli İslam adında Azərbaycanda transfer olubdur və digər məzhəblər, nurçuluqdur, yəni vahabili ilə başqa indi bəhalikdə bunlar da tədricən özünün yerini tapa bilmir. Cəmiyyət bu din altında olan məzhəblərə reaksiyası olmuyor, sevmiyiblər, onlardan bəhrələnə bilmiyiblər. Din o vaxtı, dindən o vaxt bəhrələnirlər ki, insanlar uzun ömürlü olur və bu onların nəticəsini görmür. Və cəmiyyət bu dindən zərər görmür, rahatçılıq tapır. Qlobal problemlərindən tutmuş incə məsələlərə, fərdi həyatımızda da qədər olan hadisələrdə insanlar özlərinə qaranlıq suallarda cavab axtarıblar və bunları da dinlərdə tapıblar. Yəni, qaranlıq sualları mən sadalaya bilərəm, ölümdən sonra kəhər, cənnət, cəhənnəm, sorğu, sual, qiyamət, kini, rəbul və bunlar hamısı hər bir insanın fitrətində axtarışda olmaq tələb edir. Onu da din cavab verir. Hansı məsələ daha çox bu məsələdə cəmiyyətin dərdinə dəyibdir, onların ahirətini təmin edə bilibdir, o dinlər də uzun müddətli qalıbdır. Sadəcə biz də Azərbaycanda bu Sovet hökumətinin gəlməyi ilə, Atay dövlətin yaradılması ilə istəyiblər ki, insanlar İslam dinindən uzaq olsunlar. Bəli, mollalarda, bəli, mollalar, molla məktəbi açıblar, bu molla məktəblərində tədris olunanlar da tamada xarakterli mollalar yetişdiriblər ki, insanlar öz ölüsünü dəfin eləməsinlər, özləri namaz qılmasınlar, oruç tutmasınlar. Bu nöqtə nəzərdən dini ritualları yerinə yetirən bir dəstə hazırlanıbdır. Tədricən sonra gəlir mənbəyi olubdur, bu gəlir mənbəyi də insanlarda bəzilərində aqressiya yaradıbdır, düşmənçilik ruhiyyəti yaradıbdır və bu İslam deyil. Hətta bütün müsəlmanların hamısı pis olsa belə İslam özü gözəldir. Və İslamın deyək ki, insanlar üçün verdiyi töhfələr, nəsihətlər, əməllər, bunlar hamısı insanların paklaşmasına, ictimailəşməsinə, ictimai həyatda fikirlərdə irəli getməsinə, birləşməsinə, vəhdətli təşkil eləməsinə, milli müqavimətin formalaşmasına, yəni bunlar hamısı bir məktəbdir ki, insan fərd olaraq özünün üstündə işləməlidir və fərd olaraq özü kamala çatmalıdır ki, cəmiyyətin kamallaşması üçün bu cür insanların nümunəsi ictimai həyatda gözəl görünməyən işləri bunlar görə bilirlər. Yəni, bu İslam əxlaq mənəviyyatı insanların tək olan Allahı tanımaqla bərabər insanlarda özündə fitrətində olan kamal sifətləri ortalığa çıxardır və o da cəmiyyətin problemlərinin həll olunmasında mühüm rol oynayır.